Azerbaycan Radyosu'nun Kızıl Fondu. Halk yaradıcılığı. Ulaq. Axşamınız xeyir adlı babalarımız, İpək nənələrimiz, İyi dərənlərimiz, gözəllərimiz, göyçəklərimiz. Elliklə xoş gördük sizləri. Üzünüzü görək, ününüzə yetək sevimli dinləyicilərimiz. Yenə bizim sözümüz soğumuz olsun sizin ürəyiniz. Yenə ürəkdən qopanlar ürəyə yetsin. Söz bulağını, duyğu qaynağının başında sizi gözlər. Sizi anar, sizdən qoşar. Dağ dərəni, çölçəməni sizə bəzər. Öykümüzü sizə deyər, güvəncimizi sizlərdən alarıq. Üzü qışa gedən payız deyən Ozanın sözü çin çıxdı, gerçək oldu. Payız damla-damla azaldı, yarpaq-yarpaq soldu, əriyibən getdi. Gecələrin küləkləri, dağların yerləri əsim-əsim əsib payızı qaçırdılar. Qızıl payızın qızılı nəfəsi kəsilər kəsilməz, göydən ulduz-ulduz qar ələndi. Evimizə qış gəldi. Ağac-ağac qar ələndi dərələrə, təpələrə, düzlərə. Yaşıl geyimlərin külək aparan, qızılı donların itiribən yalın çılpaq qalan ağaclar ağca qara əl uzatdılar. Ağ don biçdilər özlərinə. Gecənin birindəcə altdan geyinib üstdən qıpıllandılar, üstdən geyinib altdan qıpıllandılar. Gecənin ayazı sıra-sıra sırsıralar düzdü. Bəzədi eyvanları, damları. Damlardan da damla-damla düşən gümüşü damcıların nəğməsi kəsildi. Sular lülə-lülə donub qaldı. Şaxta sazaq, mən düşdüm deyən damlanı elə yerdə yaxaladı ki, onun düşməyi də, getməyi də eləcə gözündə qaldı. Gecələr meşələrə küləklər qonaq gəldi. Əsən yellər ha çırpındı, ağaçları qar donundan qurtara bilmədi. Bir qış küləyinin sızıltısı, iniltisi bürüdü meşəni. Bir ay çıxdı gecənin bıçağında. Elə soyuq-soyuq baxdı ki, qara bürünmüş təpələrin, dağların canına üşütmə düşdü. Ay da elə bil ağca şala bürünmüşdü. Gecə ötdü, yavaş-yavaş soğuşdu. Dan üzü yetişdi. Dan ulduzu yerin ağ gözəlliyin görüb utandı. Sonra barmağını dişlədi. Bəs yaxşı, bu ovanın səsi hanı? Həmiri hanı? Xoruzlar qar altında mı qaldı? İtləri boran uddu mu? Xoruzlar qar altında qalmadılar, yuxuya daldılar. Bu səhərin banın yuxuda çəkdilər. Yuxuda ban çəkməkdən boğazları qurudu, dilləri təpidi. İtləri boran udmadı. İtlər qurtlarla savaşa yollandılar. Kənd-kəsəyə qoruq çəkdilər. Dan üzü yetişəndə bir ağılın istisinə yorğun düşüb qaldılar. Xoruz banlamasa səhər açılmazmı? Günəş oyanmazmı? Dan ulduzu ötüb getdi. Tabaq boyda bir günəş doğdu. İstisi ağaclara yetməyən,
İşığı düz dünyanı tutan güneşi görəcək, yer yurt sevindi. Qar da sevindi, sevindiyə düşdü. Hardasan ay günüm, ay güneşim deyən çöllərin, biçənəklərin, selavların, ormanların, irmaqların, ağacların, budaqların gözündə ot parladı. Günümüz doğdu, gününüz doğsun dedilər bir ağızdan. Gün doğdu, nə doğdu? Soyuğun barmaqları sustaldı. Qarlar, buzlar utanıb gizlənməyə yer axtardılar. Bir yanda güneş oldu, bir yanda acı şaxta. Dayandılar üz-üzə, göz-gözə. Qurşaq tutdular, güləşə başladılar. Şaxtanın gücü dişindəydi. Şaxtanın barmaqları sümükdəndi, dəmirdəndi. Şaxtanın yumruğu sal buz idi. Güneşin gücü nəfəsindəydi, istisindəydi. Qızlar yanağı saçlarındaydı. Güneşin yumruğu işığı idi. Bu tutaşda bir ara güneş üstün oldu, bir ara şaxta. Şaxta güc gəldi. Göyün 7 qatından təpə-təpə qar gəldi. Qucaq-qucaq sırsıra gəldi. Külək gəldi, sazaq gəldi. Bu uduşda güneşe güc içindən gəldi. Güneşe təpər özündən gəldi. Bu tutaşma, bu güləşmə ilk Novruz gülü çıxanacan bir bənövşə çıtlamasına can çəkəcək. Hə, bax onda bulaq baba deyəcək kim kimin kürəyin yerə vurdu. İndi loğmanlıq eləməyək. Bu savaşın, bu güləşin elə şirin yerindəcə dayanaq. Görək bizim ellərin qış günü necə başlar, qış gecəsi necə keçər. Saçlarına illərin qarı yağmış nənələr, babalar boylanıban bu ilin qışına göz yetirdilər. Bu ilin qışına, bu ilin qarına, bu ilin sazağına baxdılar. Aşur baba qımışdı. Ay Güley, bir söz yadıma gəldi. Nə söz ay kişi? Nə söz olacaq? Yapa-yapa qarlar yağsa, yaza qalmaz. Bir belə yox ey, 10 belə yaxsın, torpağın gözü doysun, damarı bərkisin. Bəs nə bilmişdin ay kişi? Qışın qarı, yazın yayın bərəkətidir. Cığam-cığam sular bu qar, bu buz deyilmi məyər? Səni, ay ağbəti xeyir. Bu qışın içində saçaq-saçaq gül var. Löyün-löyün yer yemiş var. Başı bədəninə ağırlıq eləyən dolu-dolu sümbüllər var. Arca-arca pambıqlar var. Nə başını ağrıdın? El-obanın çiçəyi də ondadır, çörəyi də ondadır. Çiçək deyəcək deyəsən çiçəyin çıtladı axı, hə? Ay Güley, ver o sazı bura görüm. Yenə könlümü telləndirdin. Gülü nənənin qırışığı açıldı. Durub sazı gətirdi, köynəkdən çıxardı. Dedi çal, heç sənin canınla cavanlığın azarı getmədi ay kişi. Qulaq ver qarı dedi Aşur kişi. Sazı köklüyə-köklüyə bir çölə baxdı, bir düzə baxdı. Bir ağır şərili çaldı. Yanıq kərəmi, dilqəm, orta sarı tel, göycə gözəlləməsi calandı bir-birinə. Aşur baba çaldıkça Gülü nənənin xəyalı nə bilim haralara getdi. Hansı ilin yazından gül qopardı. Ömrünün hansı çağının işığı düşdü onun gözünə.
yiğitlər, oğullar qış işinə başladılar. Odun yaran kim, yol açan kim, qışı qınayan kim, söz qoşub gülən kim. Ay Göyüş, sən bilərsən. Molla Nəsrəddin rəhmətli deyir, qışa nə hazırlıq görmüşəm. Hənə ilə söyləyib əşi. Deyir, qışa bolluca üşüməklə titrətmək hazırlamışam. Ay, bu mollada da sözlər var ha. Heç söz altında qalmayıb rəhmətlik. Ağızlarından, burunlarından buğum bığ çıxan kişilərin, oğlanların, ürəklərinin istisi damarlarına yayıldı. Kürəklərin yaxası açıldı. Papaqların qulaqları yuxarı qatlandı. Obanın, oymağın qış günü beləcə başladı. Biraz keçdi. Obanın dəliqanlıları, yeni yetmələri, uşaqları qışın qış oyununa başladılar. Bir dəstə sürüşməyə çıxdı. Sürçək nə sürçək. Diktirin təpəsindən başlayıb kəndin ətəyinə çatan sürçəyə kimi ağacla çıxdı, kimi də əliyalın. Obanın bir dəstə iyidi çiyini tüfəngli ova yollandı. Qış ovunun min bir ovsunu onları çəkib apardı. Qulağı sallaq tulalar sevincə oldular. Obanın uşaqları ovçuların ardınca həsrətlə baxdılar. Ovçular şəllənə yola düzəldilər. Ovçuların ardınca kəndin gözəlləri, göyçəkləri də baxdı. Ovçular ova getdilər. Bir ovçunun qulağına bir səs dəydi. Uzun qovaq boyun olsun, salxım söyüd qolun olsun. Mənim yuxum sənin olsun, gedən ovçu, özün gözlə. Ovçu bığaltı gülümsədi, ürəyindən bunlar keçdi. Ürəyində sən tək sevəni olan üşüyərmi? Soyuq boran bilərmi heç? El obuya qış bayatıları, qış laylaları ələndi. Dağ başına qar yağar, bulut keçər, ay doğar. Sənin tək ay parçasın, analar tək doğar. Dağ başı qar gərəkdir, çən, duman, tar gərəkdir. Dərdimə dərman üçün təbibim yar gərəkdir. Yerişin qaza bənzər, boyun şahbaza bənzər. Bircə üzünü görsəm, qış günüm yaza bənzər. Qış yolunu yaz kəsdi, qaranı bayaz kəsdi. Gecə durdum qapıda, əllərim ayaz kəsdi. Dağlar
Dağlarda yağış durmaz, qar gələr, yağış durmaz. Gözəldə nə qaydadır, zülfünü yığışdırmaz. Yaz günündə qar olmaz, söyüd qalxar, bar olmaz. İki dilli gözəldə əhdə etibar olmaz. Şah dağının qarı var, ürəkdə ah zarı var. Yarın nə dərdi qəmi, mənim təkin yarı var. Dağ başında qar idim, gün dəymişdi əridim. Məndən üz döndərən yar, axı yarım mən idim. Bu qış bayatlarını eşitcək, ağaçlar elə tutuldular ki, çırtma vursan, qanları yerə səpələnərdi. Nə yaşıl yarpaqların, nə qızıl geyimlərin itib getməyi, nə şaxta, nə sazaq onları belə köyrətməmişdi. Onları bu cür göynətməmişdi ki, bu əl boyda balaca sərçələr qaldı. Bəs bülbül necə oldu? Turaclar hara qondu? Leyləklər haralarda yuva qurdular? Durnalar haralarda sıralandılar? Ağaçlar bunu da bildilər ki, bülbül gül havasına gələcək. Durna da, turac da, leylək də meşənin cah-cəlalına gələcək. Ağacların yaşılını sevəcək. Ağaclar, pis günümün yoldaşı, quru budaqlarımın vurğunu, köklərimin güc aldığı qara torpağımın sevdalısı, mənim sərçəm, yup-yumuru balaca sərçəm deyə ovundular, sevindilər. Beləcə gün döndü, gecə oldu. Gecələrə qışın qış kövrəkliyi, ağca qarın bəyazlığı qonaq gəldi. Gecələr nənələr incəldi, gecələr nəvələr nənələrə qulaq kəsildi. Bu qış gecəsində nəvələrin qonağı cırtdan oldu. Ağ qoç oldu, qara qoç oldu, kələkbaz oldu, gözəl nardan xatun oldu. Bu nağıllarda qırmızı narlar oldu. Bu narların içində qırmızı donlu gözəllər gizləndi. Ağatlı oğlan yuxulara girdi. Kəl Həsən elə bil gerçək oldu. Nağıllar babaları uçan xalçalara mindirib, yuxuların ağ-abbaq dünyasına apardılar. Meşədəki ağacları da bir ağ yuxu tutdu. Ağaclar yuxuya daldılar. Bəyaz yuxular gördülər. Yuxularına yaşıl yarpaqlar gəldi. Bülbüllər, leyləklər, turaclar uçub gəldi. Yuxuların yaz nağılı ağacların iliyinə işləyib qoymadı onları donmağa. Bizim ellərin, bizim obaların qış gecəsi bir toy düyünə çevrilər. Gecələr bir ev olar, bir işıq, bir də obanın cəmaatı. Arıya ərsiyə çıxanlar olar. Ortaya bir manqal qoyular. Közərə qalar. Aşıq sazı kökləyər,
Bir ötər, bir çağlayar ki, manqalın istisi yaddan çıxar. O yerdəki süzgün baxan, qıya çəkən qara-qara gözlərdən, çatma-çatma qaşlardan, uca boydan, nazik beldən, nazik teldən söz gedə, söhbət gedə. Manqalın istisi nəyə gərəkdir? O yerdəki Dədəm Qorqud öyüdündən, Dədəm Qorqud boylarından söz salına, orada gözə yuxu gedərmi? O yerdəki Qoç Koroğlunun at səyirtməsindən, Cumburların döyüş nağarasından söhbət gedə, qışın soyuğu adama kar elərmi? O yerdəki Qaraca oğlanın, Aşıqalının, Tufarqanlı Abbasın, Xəstə Qasımın, Dədə Ələsgərin sözü anıla, qoşmaları dilə gələ. Orada nə qış, nə soyuq, nə şovun. Axşamdan yağan qar yağdı bağladı, kəsildi bulaqdan yolu qızların. Səhər tezdən çeşmə üstə varanda, üşüyər ayağı, əli qızların. Səhəngin doldurub qoyar görkəndə, nə ki gözəllər var yığılıb kəndə. Kəmərin bağlayıb gərdən çəkəndə, əyləncədən keçər beli qızların. Aşıq alı vəsfin söyləyər saza, həmişə müştaqdır Şahim Şahbaza. Kəklik kimi başlayanda avaza, şəkərdən şirindir dili qızların. Göyçəli Aşıq Məhəmməddən. Yayda yaylağımdır, qışda oğlağım, yazda seyrəngahım bu dağlar mənim. Keçirib ellərim payız ayları, gözüm görüb könlüm bu dağlar mənim. Yaqutu yanaqlım, yəməni xallım, dəhani kövsərim, ləbləri ballım. İlə ilqar verdi leyli misallım, on üçün məskənimdir bu dağlar mənim. Bir ovçunun ovu getsə yaralı, gəzər dağı, olmaz səbri qəralı. Məhəmmədəm, düşdüm eldən aralı, çəkildi sinəmə bu dağlar mənim. Bir sözdə Aşıq Rəcəbdən. Qarlı dağlar aşa-aşa, gül üstünə gələn bülbül. Tər qönçüyə qondu qarğa, gülə həsrət qalan bülbül. Baxmamışam yarasına, əzəl dərdin çarasına, qızıl gülün arasına qanadını salan bülbül. Biri güldü, biri çiçək, biri birisindən göyçək. Aşıq Rəcəb deyir gerçək, könlü qəmlə dolan bülbül. El aşığı dastanı dastana caladı, yuxular ərşə çəkildi. Ara bir ustad aşıq söhbətinə ara verdi. Qışa bağlı el sözlərimizi yada saldı, dilə gətirdi. Qış ayır kimi girər, qısraq kimi çıxar. Qışın gözü qaşlıdır, Qışda soba al, yayda əba. qışda çörəksiz, yayda köynəksiz yola çıxmazlar. Qışda ocaq başı, yayda dağ başı. İynə boyda deşikdən, kərəm boyda soyuq gələr. Qışın qarı bərəkət.
aşıq arada bunu da söylədi ki, el var, onun qışa bağlı söz sovu qucaq-qucaqdır. Bizim elin ozanları, aşıqları yazda da yazdan düzüb qoşublar. Qışda da yazdan düzüb qoşublar. Bu bizim ellərdə, obalarda qışın ömür gödəkliyi ilə bağlıdır. Bir də axı bizdə qış kuzey ellərə görə çox yumşaq keçir. Elə ki kiçik çillə sözün qurtardı, daha demək olar ki, budur, yazın qoxusu gəlir. Sözümüz harda qaldı? Deyə el aşığı sözünə calaq verdi. Dastanına davam elədi. Uzun qış gecələrinin ömrü gödəldi. İsti ürəklər, isti sözlər elimizin, ulusumuzun başını ucaltdı. Sözümüzün bu yerində vaxt da gəlib üstümüzü alır. Yeriniz əziz olsun, yurdunuz ulu. Dağınıza baxıb güvənəsiniz. Obanıza, elinizə çıxıb sevinəsiniz. Ağrınızı, acınızı yel aparsın, gün yandırsın. Ata ürəyi yeriniz, ana dili gücümüz olsun. Qələmə alan Kamil Vəliyevdir. Sağ olun, sağlıqla qalın. Azerbaycan Radyosu'nun Kızıl Fondu. Azerbaycan Radyosu 105 FM